Hər vaxtınız xeyir olsun, ARB izləyiciləri. Yaşama Gözəldir canlı yayımına başlayır. Biz bugün Milan Hospitalının dəyərli mütəxəssisi Vəfa Əhmədova ilə birlikdə öd problemlərindən danışacağıq. Adətən Azərbaycanda ən çox da xanımlarımız arasında öd daşı problemləri çox məşhurdur. Çünki biz geç mərhələlərdə müraciət edirik. Terapiya şöbəsində onun müalicəsi ilə məşğul olmadığımız üçün öd daşı problem, ümumiyyətlə öd xəstəliklərinin ilkin əlamətlərinə əhəmiyyət vermədiyimiz üçün, müalicə etmədiyimiz üçün ancaq cərrahlara ünvanlı bir xəstəliyimiz olur ki, bu da öd daşı olur. Doktorumuz bugün onun terapiyasından danışacaq. Hansı əlamətlər ilkin mərhələdə ödün hər hansı bir xəstəliyinə işarət eləyir və biz necə müalicə olunmalıyıq, o əlamətlər hansılardır? Odur ki, diqqətli olun, canlı efirdəyik və suallarınız varsa buyura bilərsiniz. Həkim-terapevt Vəfa Əhmədova Azərbaycan Tibb Universitetini bitirib. 32 ildir bu sahədə fəaliyyət göstərir. Bu illər ərzində bir çox xarici ölkələrdə elmi konferanslarda iştirak edib. Diplom və sertifikatlara layiq görülüb. 2016-cı ildə əsrin ziyalısı ən yaxşı həkim fəxri diplomu ilə təltif olunub. Həmçinin Qızıl Payındaskop mükafatına layiq görülüb. Oğurlu fəaliyyətinə görə adı 20-21-ci əsrin yaradıcı və ziyalı insanları kitabına daxil edilib. Doktor artıq studiyamızdadır. Xoş gəldiniz, doktor. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Biz bugün bayaq anonslarımızdan da təqdim elədik tamaşaçımıza ki, öd problemlərindən danışacağıq. Adətən öd daşı deyə danışarıq. Çünki Azərbaycanda bu məşhurdur. Xanımlarımız gec müraciət edirlər və gec müraciət elədikləri üçün də ümumiyyətlə terapevtlər tərəfə üz tutmurlar ki, bir ödümdə narahatlıq var. Ödün narahatlığının əlbəttə ki, bir əlamətləri var, doktor. Hansı əlamətlərdir? Bugün onu sizdən öyrənmək istəyirik ki, terapiya şöbəsində bu əlamətlər, hansı əlamətlərlə insanları müalicəyə alırsınız və müalicəsi nə dərəcədə mümkündür? Çox sağ olun, təşəkkür edirəm. Yəni, həzm sistemi orqanları içərisində öd də xüsusi bir əhəmiyyət kəsb edən orqandır. Çünki həzm prosesində çox geniş işlərə malikdir öd kisəsi. Öd kisəsi qaraciyərin altında, sağ qabırğa altı nahiyədə yerləşmişdir. Əsas vəzifəsi nədən ibarətdir? Ödü, qaraciyərdə hazırlanmış ödü özündə depolaşdırmaq, saxlama, həzm prosesi zamanı onu 12 barmaq bağırsağa ifraz etmək və o həzm prosesində iştirak etmək. Yağlı qida qəbulundan sonra bu hallar daha çox təsadüf olunur, bədən temperaturu zəifləyir, immunvi zəifliyi olur, halsızlıq olur. Xəstələrdə demək olar ki, üşütmə halları müşahidə olunur. Kəskin xolesistitlər zamanı bu demək olar ki, kəskin bir prosesdir. Çox zaman demək olar ki, xəstələrdə ciddi fəsadlar törədə bilir. Kəskin xolesistitin verdiyi fəsadlar nədən ibarətdir? Çünki dedik, kəskin xolesistitlər ən çox daş fonunda yaranırlar, daşların fonunda yaranırlar. Bu zaman deməli, onlar öd kisəsinin divarlarına təzik edirlər, həmin daşlar iltihab olan divar artıq özü biraz demək olar ki, dişa nazikləşmişdir. Bir tərəfdən də daşın göstərdiyi təsir nəticəsində orada ciddi bir problemlər yaranmağa başlayır. Yəni, çox keçir təzik olduqda daşların təsirindən öd kisəsinin divarında nazikləşir və öd kisəsinin divarı deşilir və öd mütəviyyatının qarın boşluğuna tökülməsi halları müşahidə olunur ki, bu da peritonit halların törənməsinə və xəstələrdə daha ciddi ağır fəsadların törənməsinə səbəb olur ki, bu halda artıq xəstələr demək olar ki, ya cərrahi müdaxiləyə məruz qalırlar, ya da bəzi hallarda peritonit əlamətləri çox güclü, ciddi bir fəsad kimi olduqda xəstənin həyatı təhlükə qarşısında qalır. Ona görə əgər bu problemləri, məsələn, sağ qabırğa altı nahiyədə kəskin ağrılar, rastlaşırlarsa, ürək bulanma, öyümə, ağızda acılıq, temperaturun yüksəlməsi, tez-tez üşütmə, qızdırma kimi halları müşahidə olunursa, hökmən həkimə müraciət etmək lazımdır. Düzdür, xəstələrimizdə elə bir problemlər vardır ki, onlar o daş problemini uzun müddət özlərində gəzdirirlər və yəni o vaxt həkimə müraciət edirlər ki, siz dediyiniz kimi artıq çox güclü tutmalar, sancılar, ağrılar müşahidə olunur. Dözülməz ağrılar olduqda artıq həkimə müraciət edirlər ki, bu zamanda konservativ müalicə aparma çox çətinlik törədir. Artıq ya daşın axacağa düşməsi olur, ya öd kisəsinin divarında gərginləşir, öd kisəsinin partlaması kimi ciddi fəsadlar olur ki, burada da xəstəyə yardım etmək, konservativ müalicə aparmaq bir qədər çətinlik törədir.
Bir de vardır xroniki xolesistlər, daha çox təsadüf olunan xroniki xolesistlərdir. Ən çox qadınlarda təsadüf olunur. Kişilərə nisbətən qadınlar 5-6 dəfə artıq xroniki xolesistlərdən əziyyət çəkirlər. Xroniki xolesistlər deyim olar ki, qida rejiminin pozulması zamanı, ən çox yağlı qızardılmış qidaların qəbulundan sonra ümumi bədənin soyuqlaması hallarında bir çox infeksiyaların, bakteriyaların fonunda yarana bilirlər. Yəni, öt kisəsində bu iltihabı prosesin törənməsi müşahidə olunur. Bu zaman xəstələrdə daimi sağ qabırıq altı nahiyyədə küt ağrılar müşahidə olunur. Ağrılardan başqa sağ qabırıq altı nahiyyə daimi ağırlıq hissi. Xəstə deyir ki, elə bir qabırğamın altında nesə bir ağır yük vardır. Bu ağrılar sağ qola, sağ çiğinə, sağ kürək altı nahiyyə iradəsi edilər. Ağrılardan başqa xəstələrdə deyim olar ki, dispeptik bozğunluqlar olur, ürək bulanma olur, öyüm olur, ağızda acılıq olur, tez-tez mədə qıçqırması baş verir belə xəstələrdə. Daim onlarda rəngin saralması müşahidə olunur. Bu, ən çox qida qəbulundan sonra müşahidə olunur. Qida, məsələn, yağlı, qızardılmış qidalar qəbul etdikdən sonra xəstələrdə həm sağ qabırğalıdan ya da ağrılar başlayır, həm də rəngdə sarılıq problemi müşahidə olunur. Yəni, xroniki xolesistlər zamanı demə olar ki, öt kisəsində daşı müşahidə olmur. Yəni, bu demək deyildir ki, xroniki xolesistlər təhlükə deyildir. Xroniki xolesistlər də təhlükəlidir. Çünki indi biz irəliyən dəqiqələrdə deyəcək, öt kisəsində hansı xəstəliklər təsadüf olunursa, o xəstəliklərin etiologiyasına ilk növbədə xroniki xolesistlər çox böyük rol oynayır ki, xroniki xolesistlərin fonunda bir çox öt kisəsində bir çox xəstəlikləri yaranır. Məsələn, xüsusi indi irəliyən dəqiqədə deyəcəm, öt kisəsində qatılaşma, yaxud polip problemi, bunlar hamısı yəni iltihab fonunda yaranan problemlərdir. İstər kəskin xolesistlər dedi ki, artıq elə bir fonda xəstə müraciət edir ki, hökmən biz onu cərrahi müdaxiləyə məruz qalmış olurlar. Bəzən də yardım eləmək olur. Bir çox deməli, müalicə metodikaları var ki, onların vasitəsilə xəstənin bir qədər bu problemini sakitləşdirir. Doktor, bir yudum çay götürün zəhmət olmasa. Bu arada mən tamaşaçılarımıza xatırladım ki, biz canlı yayımdayıq. Doktorumuzla hal-hazırda öd problemlərini müzakirə edirik. Biz təəssüflər olsun ki, gecikdirdiyimiz üçün öd daşı problemindən başqa demək olar çox insan başqa bir problem tanımır. Bu gecikməsi deməkdir. Xəstəliyi biz gecikdiririk. O ilkin şikayətlərinə diqqət eləsək orqanizmimizin, doktorumuz bayaqdan sadalayır o əlamətləri. Yəqin ki, diqqətlə dinləyirsiniz. O əlamətləri biz zamanında görüb terapevtə müalicəyə müraciət etsək, daş probleminə qədər uzatmış olmarıq bu yolu və sağlam yaşamımızı davam edəyərik. Buyurun, doktor, davam edək. Xroniki xolesistit olan xəstələr, yəni həkimə vaxtına müraciət etdikdə konservativ yolu onları müayinə etmək və müalicə etmək mümkündür. Yəni, bugün özünüz bildiyiniz kimi Milana Hospital əməkdaş kollektivi olaraq bizə çox xüsusi aparatura sistemləri var. Həm müayinə metodikalarımız müxtəlifdir, yəni başqa klinikalardan fərqlidir. Burada çox müasir aparatura sistemləri var ki, biz orada öd kisəsini, öd axarlarını müayinə edə bilirik. Və həm də burada o xroniki xolesistlər olduqda iltihabı prosesləri aradan qaldırmaq üçün təkcə dərman maddələri deyil, xüsusi aparatura sistemləri var ki, birbaşa öz kisəsinin üzərinə qoyulur. Oradakı iltihabı proseslərinin zor olmasında çox böyük əhəmiyyət kəsb edirlər. Bundan başqa deməli, öd kisəsi xəstəlikləri içərisində daha çox təsadüf olunan, insanlar arasında daha çox tanınan və insanların daha çox bildikləri bir xəstəlik var. Öd kisəsinin qatılaşması. Bəli, çox tez-tez eşidirik. Öd kisəsində ödün qatılaşması və diskineziya. Yəni, diskineziya problemini insanlar belə adlandırlar. Ödümdə əyrilik var. Yəni, öddə əyrilik olmur. Əslində, öd axacaqlarında olan axacağın daralması problemini belə adlandırırlar. Diskineziya, onu insanlar öz aralarında belə adlandırırlar. Öd kisəsində əyrilik. Bəzən bu diskineziya anadan gəlmə müşahidə olunur. Bəzi hallarda isə insanlarda sonradan yəni problem şəkilində yaranır. Diskineziya dedik ki, nəyə nəzərdə durur? Diskineziya ödün motor funksiyasının qalıcı olaraq pozulması və öddə tıxanıqlığın yaranması nəticəsində müşahidə olunur. Yəni, ödün bağırsağa axmasının çətinləşməsi prosesi nəticəsində yaranır. Bu da bir çox proseslərdən müşahidə oluna bilər. Yəni, yaranma səbəbləri çoxdur. Qidalanma rejimini, məsələn, vaxtaşırı pozan insanlarda daha çox
təsadüf olunur bu. Nədir bu? Məsələn, özü üçün xüsusi diyet düzəldən insanlar var. Məsələn, gün ərzində bütün günü yemək yemirlər. Məsələn, gün ərzində bir dəfə yemək yeyirlər. Bu, ən çox öddə qatlaşmanı yaradan problem odur. Diqqət edin. Məsələn, biz əgər həzm prosesi, yəni hər hansı bir qidanı qəbul etmiriksə, bu zaman bizə öd kisəsi normal yerində durub işləmir. Hansı ki, hər hansı bir qidanı ağız boşluğuna daxil olduq, artıq onda öd fəaliyyətə başlayır, öd şirəsini bağırsağa bıraxır və onda həzm prosesində iştirak edir. Diqqət edin, insan bütün gün ərzində əgər yemək yemirsə, diyet saxlayırsa, bu öd toplanır, uzun müddət öd kisəsində qalır və öd kisəsində qaldıqda həzm prosesində iştirak etmirlər. Ödün tərkibində çoxlu xolesterol, kalsium duzları var ki, onlar öd kisəsində çökürlər və öd kisəsinin daxilində həm qatılaşmaya səbəb olurlar, həm də gələcəkdə bir fəsad kimi onlar daşların əmələ gəlməsində iştirak edirlər. Ona görə həkimdən kənar öz başına diyet düzəltmək, bəzi qida məhsulları var ki, onları qida rasionundan çıxartmaq, həzmə prosesinə çox ara vermək bu proseslər diskineziyanın törənməsinə səbəb olurlar. Baxaq görə diskineziyada xəstələr hansı əlamətləri özündə daha çox müşahidə edirlər və hansı əlamətlər olur. Bəzən diskineziyalar əlamətsiz keçirlər, bəzən də çox deməli, xolesistitdə olan əlamətlər kimi əlamətlər törədə bilirlər. Məsələn, İki formada diskineziyalar müşahidə olmuşdur. Var hiperkinetik diskineziyalar, bir hipokinetik diskineziyalar. Hiperkinetik diskineziyalarda xəstələrdə sağ qarbıqalın altı nahiyədə deməli, tutma şəkilli sancılar olur. Bunu bəzən öd daşı xəstəliyi ilə qarışdırırlar bu ağrıları. Sonra müayinə zamanı, yəni ultrasəs müayinə zamanı baxırlar ki, artıq öd kisəsində daş yoxdur. Bu diskineziyanın, hiperkinetik diskineziyanın verdiyi deməli, tutma şəkilli ağrılardır. Yəni, buna doğru aparılan müalicələr, yəni bu problemi aradan qaldırılmasına səbəb olur. Bir də var hipotonik diskineziyalar. Hipotonik diskineziyalar nədir? Öd kisəsinin tonusdan düşməsi nəticəsində ödün axmasının çətinləşməsi problemidir. Yəni, ödün axmasının çətinləşməsi prosesində burada həzm prosesi pozulur. Diskineziyanın əsas verdiyi, deməli, orqanizm üçün fəsad nədən ibarətdir? Yəni, diskineziya olduqda ödün gəlib bağırsağa tökülməsi prosesi çətinləşir. Yəni, öz lazımı səviyyədə bağırsağa gəlib tökülmədiyinə görə burada həzm prosesi pozulur. Belə xəstələrdə həm sağ qabrıqaltı nahiyədə küt ağrılar olur, daimi küt ağrılar olur. Belə xəstələrdə ürək bulanmalar olur, qusma çox az hallarda təsadüf olunur, ürək bulanma olur, qeyirmələr olur, ağızda acı dad olur, xəstə deyir, ağzıma daim ağzım acı olur, zəhər kimi olur. Belə bir problemlərdə rastlaşırlar xəstələrdə köpmə olur, qəbisi olur, tez-tez mədədə qıcqırmalar əmələ gəlir. Yəni, bu problemlər xəstələrə daimi narahat edirlər. Yəni, həzm prosesi pozulduqda, yəni, ödün çox vacib funksiyası ondan ibarət ki, orqanizmimizə daxil olan yağların hamısını öd parçalayır. Əgər biz ödümüz lazımı səviyyədə bağırsağa gəlib tökülmürsə, bu zaman yağların parçalanması prosesi pozulur. Yağların parçalanması prosesi pozulduqda o yağların qana doğru toplanması halı müşahidə olunur və bu zaman xəstələrdə yağların səviyyəsi, qanda yağların səviyyəsi artır. Məsələn, xəstə gəlir, müraciət edir. Artıq çəkisi yoxdur, baxırsan, yəni çox kök xəstə deyil, amma yağlarının səviyyəsi çoxdur. Yəni, bu problem xəstə heç vaxt nəzərinə almır ki, yağların səviyyəsinin onda çox olması öd kisəsinin xəstəliklərlə bağlıdır. Çünki öd yağları parçalaya bilmədi də, yağların birbaşa qana keçməsi, qanda toplanması prosesi müşahidə olunur ki, bu da bədəndə yağlılığın əmələ gəlməsinə səbəb olur. Digər ikinci fəsad, yəni diskineziyaların verdiyi ikinci fəsad ondan ibarət ki, təkcə yağların toplanması deyil, o yağların xolesterinə çevrilərək damar divarını tutması və gələcəkdə xəstələrdə damar problemləri yaranması. Məsələn, xəstə heç nədən, bir də görürsünüz, ürək nahiyəsində ciddi ağrılarla rastlaşır, bəli, aparırlar artıq xəstədə damarlarda ya tam tutulma, ya yarım tutulma olur, damarlara stent qoyulma olur, yaxud ürək əməliyyatına girməli olur xəstə. Yəni, bunlar hamısı yağlar mübadiləsinin pozulması nəticəsində. Deməli, damarlarımızı qoruyan sistemindən biri də, bəlkə də ən başlıcası ilə öddür ki, doğru işləməlidir. Doğru işləməlidir. Bir də ki, məsələn, xəstələr
çox şikayet edirlər. Bəzi xəstələr deyir ki, çox halsızam, yorğunam, tez yorulurum, əhval-ruhiyyəm aşağıdır, köpüm çox olur. Yəni bu problemlərlə şikayet edən xəstələr də vardır. Yəni bu problemləri də ən çox törədən öt kisəsinin xəstəlikləri, öt kisəsinin diskineziyalarıdır. Yəni bu problemlər də vaxtında əgər xəstələr müraciət edirsə, biz bunları qısa müddət ərzində aradan qaldıra bilirik. Öt kisəsinə bir də təsadüf olunan ən çox xəstələrin rastlaşdığı xəstəliklər öt kisəsinin polipləridir. Ümumiyyətlə polip dedikdə nəyi başa düşürük? Polip şişə bənzər bir törəmədir. Harda olur olsun, bağırsaqda, mədədə, ödə, yəni müxtəlif nahiyələrdə yerləşə bilir. Hər nədirsə bu şişə bənzər bir törəmədir. Yəni bunların qorxulu bir şeydir şişə, əslində. Qorxulu bir şeydir. Çünki hansı orqanda olmasına asılı olmayaraq gələcəkdə verə biləcəyi ən ağır fəsad onun xərçəngə çevrilmə fəsadıdır. Ona görə də əgər ödünüzdə poliplər varsa mütləq həkimə müraciət edin. Düzdür, xırda poliplər olduqda onlar heç bir fəsad törətmir, poliplərin növünü həkim müəyyənləşdirir və o poliplər ildə 3 dəfə, 4 dəfə ultrasəs müayinəsi ilə nəzarətdə saxlanılır. Nəzarət, əgər bu poliplərin ölçülərində böyümək yoxdursa, deməli bunların şişə çevrilmə ehtimalı çox azdır. Yəni bunlar o qədər çox təhlükə daşımırlar orqanizm üçün. Ancaq indi deyəcəm hansı fəsadları var, yəni orqanizmdə ödün axması 12 barmaq barsağı axımına maneçilik törədirlər. Yəni o baxımdan həzm sistemi üçün təhlükəlidirlər. Ancaq onların ölçüləri var. Əgər məsələn 1-2 milli ölçüdə ola bilərlər, bir polip ola bilər, bir neçə polip ola bilər, müxtəlif sayda poliplər ola bilər. Çox xırda ölçülü poliplərsə, heç bir təhlükə törətmirlərsə, xəstə əgər cərrahi müdaxilədən çəkinirsə, onları bir müddət biz nəzarət altına saxlayırıq. Ancaq xəstələr bilməlidir ki, polip hər xırda ölçüdə olsa, iri ölçüdə olsa, hər nədirsə o, öt kisəsi xırda bir kisədir. Onun divarının hər tərəfindən xırda poliplər varsa, yəni sallanırsa, bu poliplər o öd əzələvi bir orqandır. Onun yığılıb açılmasına maneçilik törədir. Yığılıb açılmasına maneçilik törətdiyinə görə o ödün həm 12 barmaq bağırsağı axıb həzmə prosesində iştirak etməsi çətinləşir. Bu bir. İkinci tərəfdən də həmin ödün öd kisəsində ləngiməsi, qalması, yəni öd kisəsinin tam boşalmaması problemi müşahidə olunur. Öd kisəsi əgər tam boşalmırsa, öd kisəsinin tərkibində olan kalsium və xolesterin duzları əvvəl birləşərək kiçik kristallara çevrilir, sonra birləşərək orada, yəni onlar arasındakı tarazlıq pozulur və bu tarazlıq pozulduqda artıq öd daşı xəstəliyin əmələ gəlmə ehtimali yüksək olur. Deməli, poliplər həm iltihabı proses fonunda yaranırlar, həm də özləri daş əmələ gətirmək və həzmə prosesini bozmağa səbəb olurlar. Xırda poliplər olduqda onlar bəzən görürsən ki, xəstədə bir çox ciddi klinik simptomlar vermirlər. Ancaq biraz ölçüləri 5 milli, 6 milli, 8 milli ölçüdə olan poliplər olduqda onlar xəstədə bir çox fəsadların əmələ gəlməsinə səbəb olur. Çünki bu xəstələrdə də olur daimi sağ qabırğa altına ya da ağrı, gərginlik, küt ağrılar. Bu ağrılar daimi kürək nahiyəsində, kürəyin arxa hissəsinə ağrı çox verir. Xəstə deyir ki, daimi kürəyimin arxa hissəsində ağrı var. Bəzən onu onurğada olan ağrılarla qarışdırırlar. Bəzən xəstələr deyir ki, kürəyimin arasında duz toplanıb, yəni bu fəsadlarla qarışdırırlar. Yəni bəzi xəstələr sinir ağrılarına, bəzi xəstələr əzələ ağrılarına qarışdırırlar. Yəni burada cürbəcür diaqnostika aparmaq lazımdır ki, bu ağrılar nə ilə bağlıdır. Belə xəstələr daim köpdən əziyyət çəkirlər. Belə xəstələrdə daim ürək bulanma olur, iştahsızlıq olur, gəyirmə olur, hıçqırmalar çox olur belə xəstələrdə. Həzm prosesinin pozulması müşahidə olunur. Qəbizlik əlamətləri əmələ gəlir. Çünki bağırsaqda artıq sorulma prosesində iştirak edən bir orqanın funksiyası pozulubdursa, bu artıq demək olar ki, o həzm prosesini pozulur və xəstələr başlayırlar qəbizlikdən, köpdən əziyyət çəkməyə. Ona görə əgər poliplərin belə hansı bir formada olur olsun varsa, mütləq həkimə müraciət etmək lazımdır. Poliplər də bir neçə formada olurlar. Məsələn, iltihab nəticəsində yaranan poliplər var. Yəni xırda ölçülü poliplərdə heç bir çox təhlükə törətmirlər. Yəni, xərçəngə təhlükə törətmirlər dedikdə, onu nəzərdə tuturam ki, xərçəngə çevrilmirlər. Yəni, ancaq
həzm prosesi üçün təhlükəlidir. Axır əvvəl bu poliplər, yəni şikayət verəcəklər. Hər hansı bir şikayət verəcəkdir. Ancaq var adenomatoz poliplər, yəni bunları biz müəyyənləşdirdə artıq xəstəni heç bir sorğu suala tutmadan cərrahi müdaxiləni vacib şərt hesab edirik. Çünki adenomatoz poliplərin şişə çevrilmə ehtimalı çox yüksək faiz təşkil edir. Ona görə onların ölçüləri böyük olur, insanların çoxunda təsadüf olunurlar bu poliplər. Ona görə onları vaxtında aşkara çıxartmaq və vaxtında problemi aradan qaldırmaq lazımdır. Öt kisəsində təsadüf olunan xəstəliklər içərisində bir də ən çox təsadüf verilən öt daşı xəstəliyidir. Bəli. Öt daşı xəstəliyi, yəni insanların deyimi olar ki, haradasa bir 10 nəfərdən heç olmaz 3-ündə, 4-ündə, 5-ündə daş probleminə rast gəlmək olur. Yəni bunun da yaranma səbəbi çoxdur. Birinci qidalanma rejimimizi, kobud pozma, çox yağlı qidalarla qidalanma, maddələr mübadiləsinin pozulması, oturaq həyat tərzi keçirmək, insanların çox hərəkətsizliyi, artıq çəki, nəmi hamiləlik devirlərində xüsusilə baş verən hormonal dəyişiklik, yəni çox problemlər var ki, bunlar öz daşı xəstəliyinin əmələ gəlməsinə gətirib çıxarırlar. Doktor, çox üzr istəyirəm. Reklamlardan sonra davam edək. Tamaşaçılarımız diqqətli olsunlar. Biz hal-hazırda canlı yayımlanırıq. Həm ölkəmizdən, həm də ölkə xaricindən sizi rahatlıqla eşidə bilərik. Canlı filmimizin nömrələri üçün heç bir ödəniş tələb olunmur sizdən. Digər tərəfdə isə görürsüz, baxın bu tərəfdə. Milano Hospitalın nömrələrini sizə təqdim edirik. Bilirsiniz ki, Milano Hospital mütəxəssislərinin yanaşması ilə, eyni zamanda bir hospital olaraq yanaşması ilə, fərqliliyi ilə seçilir, fərqli bir yanaşma ilə seçilir. Məhz klinikanın rəhbərliyi, Xuraman xanımın məqsədi budur ki, öz rəhbərliyi altında topladığı həmin o komandası ilə, Gülərüz komandası ilə insanlara tam fərqli bir xidmət təqdim eləsin. İnsanları maksimum kimyəvi dərmanlardan uzaq tutsunlar, insanların tam əksinə ekologiyanın verdiyi, kimyəvi dərmanların verdiyi o zərərlərdən təmizləsinlər, aşındırsınlar və sağlam həyata qayıtmağa kömək eləsinlər. Qısa bir reklam fasiləmiz olacaq, sonra yenə buradayıq. Öd xəstəliklərindən danışırıq. Doktorumuz sonuncu dəfə öd daşından danışırdı. Öd daşı Azərbaycanda da, dünyada da, ən çox da qadınlar arasında çox məşhur bir xəstəlikdir. Niyə adətən öd daşı Azərbaycanda xanımlarımızda daha çox olur? Çünki geç mərhələlərdə müraciət etdiyimiz üçün doktorumuzun bayaqdan bəri sadaladığı gördüyünüz kimi nə qədər problemləri var ki, bunlar ilkin mərhələdə hər hansı bir şikayətlərlə əslində üzə çıxır. Əlamətsiz keçir də deyil. Sadəcə həmin əlamətlər bizi o qədər də narahat eləmədiyi üçün müalicə olunmuruq və nəticə etibarilə öd daşı problemlərinə gətirir çıxarır və yolumuz cərrahdan başqa heç bir yerə düşmür. Doktor, öd daşı dediniz və fikrimiz yarımçıq qaldı. Buyurun, yekunlaşdıraq onunla bağlı fikirlərimizi. Bəli. Deməli, ən çox təsadüf olunan xəstəliklərdən biridir, öd daşı xəstəliyidir. Yəni, insanlar arasında çox geniş yayılmışdır. Yəni, həqiqətən, insanların öd daşının əmələ gəlməsini, demək olar ki, insanlar özləri yaradırlar. Çünki öd kisəsində olan hər hansı bir əvvəlki xəstəliklərin fonunda həkimə müraciət edib onların müalicələrini alsalar, yəni öd daşının əmələ gəlməsinə gətirib çıxarmazlar və bəzən də öd daşı artıq əmələ gəlib. Yəni burada başqa bir yol yoxdur. Yəni bunu xəstəyə həkim nə qədər izah edir ki, bu daşı xaric etmək lazımdır. Yəni xəstələr bəzən deyirlər, doktor, o neçə ildir orada qalıb lal daşdı, mənə heç nə eləmir. Həqiqətən belə başa düşürlər, yəni onlara ağır vermir deyin, belə başa düşürlər ki, onlara heç bir fəsad vermir. Amma xəstənin şikayətlərini dinlər, xəstədə daimi köp var, daimi qəbizlik var, daimi iştaha pozğunluğu var, həzm sistemində pozğunluq var, gəyirmələr var, nə bilim, ümumi zəiflik var, halsızlıq var, yorğunluq var. Bu prosesləri xəstə özündə görür. Amma deyir ki, heç bir fəsad vermir. Ancaq verdiyi fəsadlar elə bunlardan ibarətdir. Bir insan ömrü boyu daimi köpdən əziyyət çəkilsə, yəni bu bir elə bir ciddi şikayətdir. Bəli, buna diqqət eləmək lazımdır. Bu bir. İkinci, əgər ödün tərkibində istəyir bir daş olsun, istəyir bir neçə daş olsun, fərq eləmək. Artıq o daş problemi varsa, o ödün axma prosesini pozur. Yəni, ödün bağırsağa axma prosesini pozur. Yəni, ödün işi artıq pozulub deməkdir. Bəli. Ödün axma prosesi pozulursa, bu artıq mədəaltı vəzində funksiyasını pozmağa başlayır. Yəni, öd daşı xəstəlinin ən ciddi fəsadı ondan ibarətdir ki, o artıq mədəaltı vəzin funksiyasını bozur. Çünki həzmə prosesində iki orqan iştirak edir bağırsaqdakı həzmə prosesində. Öd və mədəaltı vəz.
Ör taşı olduqda, yəni kisənin daxilində taşlar olduqda, isir xırda daş olsun, iri taş olsun, yəni o taşlar kisənin daxilində yerləşəndə o kisə əzələvi orqanı yığılıb açıla bilmir. Yaxşı yığılıb açıla bilmir. Bayaq dediniz ki, balaca bir polip belə ona mani olursa, bəli, mütləq, bu qədər daş nə deməkdir? Mütləq daş daha böyük təsadürədə və ödün axması çətinləşir. Ödün axması çətinləşdikdə bir tərəfdən onun həzm prosesindəki iştirakı pozulur, bu bir. İkinci, əgər bir dənə daş varsa əvvəl, bu axma prosesi çətinləşdə, öd kisəsində durğunluq yaradır, artıq digər daşların əmələ gəlməsi üçün də əlverişli şərait yaradır, bu iki. Və buradan gəlib artıq öd çətin bağırsağa töküldüyünə görə həzm prosesi pozulur. Bəyək dediyimiz kimi burada yağların parçalanması, yağların orqanizmində parçalanması prosesi bozuldu bu bir tərəfdən. Digər tərəfdən mədəaltı və yük altında qalır. Yəni digər problemləri, həzm prosesində digər məhsulların parçalanmasına mədəaltı və aktiv sürətdə işləməyə məcbur qalır. Bu zaman mədəaltı və axacaqlarında durğunluq yaralır. Mədəaltı və axacaqlarında olan bəzi qeyri-aktiv fermentlərin aktivləşməsi baş verir, qaraciyyət mədəaltı vəz toxumasının zədələnməsi olur, mədəaltı vəz toxuması zədələndikdə onun həm eksekrotor, həm endokrin funksiyaları pozulur və burada artıq şəkər xəstəlinin əmələ gəlməsi problemi müşahidə olunur. Yəni, bir öd daşı xəstəliyi mədəaltı vəzin funksiyasının ciddi pozulur və belə xəstələrdə şəkərə meyilli, şəkər xəstəlinin əmələ gəlməsi kimi fəsadların əmələ gəlməsinə gətirib çıxarır. Yəni, bir şey unutmamalıq ki, orqanizmimiz bir vəhdətdir. Bir orqanda hər hansı bir nasazlıq yaranıbsa, digərini mütləq sirayət eləyəcək. O ki, qaldı bu həzm sisteminə qara ciyərdən tutmuş, öd olsun, mədə olsun. Hər zaman doktorlar izah eləyəndə görürük ki, bunların bir-birinə bağlılığı və ardıcıl sağlamlığın çox sıx bir-birinə bağlıdır. Bir şikayət varsa mütləq ortaya çıxarmaq lazımdır. Məsələn, dediyiniz o köp problemi bir çox problemdə, mədə problemində də, bağırsaq problemində də, ödün problemində də doktorlarımız həmişə bunu səsləndirirlər ki, buna diqqət çəkin. Doktor, mən istəyərim bugün öd problemləri ilə bağlı müzakirəmizi yekunlaşdıraq. Çünki mədəaltı vəzinin problemlərini danışsaq, bilirəm ki, çox ciddi orqandır və bunun ümumiyyətlə xəstəliklərini tibbdə həkimlər də arzulamır ki, belə şikayətlə insanlar üstümüzə gəlməsin. Çünki çox kaprizli bir orqan olur. Bu üçün həqiqətən bunun şikayətlərini açmaq, onun üzərində həqiqətən ciddi işləmək lazım olur və bəzən də təəssüflər olsun ki, heç müalicəyə də tabi olmur. Nəyə görə deyirəm, doktor? Mən istəyərdim bir həkim olaraq, siz bugün COVID-19 ilə bağlı gündəmə də bir toxunardınız, həm də bunun profilaktikası üçün biz insanlara məlumat verək. Adətən bu virusun özündən, tacılarından necə çoxalır və s. Yəni, doktorlar bugün onsuz da araşdırma mövzusudur. Nə bilirlərsə, nə artıq təsdiqlənirsə elmdə bunu tamaşaçıya çatdırırıq. Yaxşı, bəs insanlar COVID-19-dan bugün necə qorunsunlar, doktor? Həm də bu artıq insanları kimi danışdırırsınız? Sanki hər kəs xəstədir, yəni bu dərəcədə yayıldı. Artıq inanmayanlar da bugün qorxmağa başlayıblar. Məsələn, dünən mağazalardan birində çox qəribə bir hadisə ilə rastlaşdım. Təsadüfən əlimdən qəpik yerə düşdü və mağazada işləyən xanım elə bir sürətlə atıldı qəpiyin üzərinə ki, qızım toxunma, xəstəlik yayılıb hər yerdə, onu salfetlə götürdü, qıraqda qoydu, nə qədər spirtlədi. Yəni, əvvəllər bu həssaslıqla yanaşmırdı insanlar. Artıq bu deməkdir ki, insanlar bu həyəcanı anlayıblar ki, vəziyyət heç də yaxşı deyil və ətrafda kimə baxırıqsa həm mövsümü qrip, həm COVID-19-un olması bizi biraz da çaşdırır. Kim qrip olursa, naxoşlayırsa, hər kəs təşvişə düşür ki, görəsən COVID olmuşammı və hamı tez təcili yardıma zəng vurur, gəlsinlər, bir araşdırsınlar, yaxma verək, KT eləyək. Yəni, bu narahatlıq artıq həyəcan təbili var insanlar arasında. Bunu profilaktikası üçün neyə, doktor? Yəni, insanlar özünü, yaxınlarını necə qorusunlar? Çox sağ olun. Deməli, indi bildiyimiz kimi biz artıq bu gözə görünməz bir düşmənlə üz-üzə durmuşuq. Şükür Allaha gözə görünən düşmənimizdən azad olmuşuq. İndi siz gözə görünməz düşmənimizdən də inşallah yaxın zamanlarda azad olur. Çox ciddi bir xəstəlikdir. Artıq bu devirlərdə çox ciddi bir pik nöqtəyə çatmışdır. Çünki COVID-19 olmamışdan əvvəlki devirlərdə də artıq yaz-payız aylarında yuxarı tənəffüs yollarının iltihabı xəstəliklərinin kəskinləşdiyi bir dövrdür. Dediyiniz kimi, xəstələrdə indi artıq belə soyuqlama, burun axma, yaxud asqırma, üskürmə problemləri varsa xəstə çox ciddi bir təşviş içində olur. Yəni, hamı bunu COVID olduğunu şübhələnirlər. Yəni, bunun üçün çox ciddi tədbirlər görmək lazım. Bu tədbirlər bizim öz əlimizdədir. İnsan özünü cinayət işləyibmiş kimi hiss eləyir ki, cinayət.
həqiqətən fikirləşəndə çox ciddi, həm də çox insanların psixoloji durumunu pozan, insanları stresə saxlayan bir xəstəlikdir. Çünki indi ana balasından kənar durmağa, bacı qardaşdan kənar durmağa, bu xəstəliyin qorxu təhlükəsi o qədər ki, hamı özünü ancaq qoruma məcburiyyətində qalıbdır. Ona görə də bunu profilaktik məqsədlə nə etmək lazımdır? Bunlara ciddi əməlin. Birinci, sosial məsafələri qorumaq lazımdır. Bacardığınız qədər, indi iş adamları məcburdurlar. Bunlar iş şəraitini əlaqədər işə getməlidirlər. Amma insanlar var ki, kefindən küçədə gəzmək istəyir, kefindən mağazinə getmək istəyir. Yəni, bu kefindən gəzmək istəyən insanların ucundan artıq, görürsünüz, məcburuq biz bəzi məhdudiyyətlər qoymağa. Şənbə bazar, görürsünüz, heç yer işləmir. Yəni, məvaşurlar da işləmir, belə bir təhlükə var. Bu bir. İkinci, maskasız qətiyyən gəzmək olmaz. Maska heç olmasa az miqdarda da olsa o infeksiyaları qoruyur. Yəni, bilirsiniz ki, COVID virusu hava damcı yolu ilə keçən infeksiyadır. Yəni, biz üz-üzə, əgər hansısa birimizdə olsa, biz çox yaxın məsafədə oturub bir-birimizlə söhbət edirsək, yəni bir-birimizə keçmə ehtimalı çox yüksəkdir bu. Çirkli əllərdən keçmə ehtimalı yüksəkdir. Ona görə əlləri tez-tez yumaq, spirtləmək vacib şərtdir. Yaxud hər hansı bir insanlar, bayaq dediyiniz kimi pulu yerdən götürdü, görürsünüz. Yəni, mağazində də bəzi şeyləri aldıqda marketlərdə biraz ehtiyatlı olmaq lazımdır. Məsələn, mən diqqət edirəm, mən həkməm deyən ona diqqət edirəm. Marketdə, məsələn, bir adam meyvə alır, 10 dənə meyvəni seçir, onu qoyur, onu götürür. Yəni, bilmirik onun əlində nə var, düzdür. Onu, yəni, belə şeylərə... Bu, özü də bir etik davranışdır, yaxşı olar tərgidə belə hallarımızı, vərdişlərimiz çıxsın. Çalışdığınız qədər insanlar sıxlıq olan yerlərdə daha çox olmasınlar, buna fikir elmək, görürsünüz, o baxımdan metrolarda bağlı, toplum olan yerlərdə olmasınlar, qidalanma rejiminə düzgün fikir versinlər, soyuqlamadan özlərini qorusunlar, xüsusilə yuxarı tənəffüs yollarını söylə. Yəni, bu aralar ancaq isti çay, limonlu çay, yaxud bəzi meyvələr var ki, onlara üstünlük vermək lazımdır, apelsin, mandelin, qurma meyvələrini daha çox üstünlük vermək lazımdır. Bədənin immunitet sistemini qaldırmaq lazımdır. Burada xüsusi dərmanlardan da istifadə edilir. Yəni, məsələn, bizdə də bu metodika üzərində biz işləyirik, profilaktik məqsəddə xüsusi, məsələn, bizdə aparatura sistemləri var ki, immun sistemin fəaliyyətini qaldırmaq üçün bu sistem üzərində işləyir. Sonra xüsusi sistemlər var ki, onları profilaktik məqsədlə əvvəlçədən eləmək olar. Yəni, qanda... Təbii ki, həkim məsləhət ilə. Bu problemlərə xüsusi ciddi fikir vermək lazımdır. Yəni, bacardıqları qədər evdən kənara çox çıxmasınlar. Yəni, başa düşürük, bəzi mərasimlər, ad günü mərasimləri, yəni, indi artıq toylarımız yoxdur. Hansısa bir kimsə rəhmətə getmişdirsə, yəni, bu sahələri biraz məhdudlaşdırmaq lazımdır ki, yəni, orada oturan toplum insanların hansındasa infeks olduğunu biz bilmirik. Bəzən elə insanlar var ki, heç bir şikayət etmirlər. Yəni, asqırmır, öskürmür. Yəni, sadəcə deyir ki, özümü çox halsız hiss edirəm, ağzımda dad dəyişmişdir, yeməyin dadını hiss eləmirəm, yorğunam. Baxırsan, hərarət də çox olsa 37-1-37-2 olur, ancaq test verdikdə görürsünüz ki, o problem çıxır. Yaxud ağciyərləri katerlikdə artıq buzuluş simptomu vardır. Yəni, bu problem çoxdur. Yəni, biz həkim olduğumuz üçün belə şeylərdən çox üzləşirik. Yəni, xəstə başqa şikayətlə müraciət edir, baxırsan ki, artıq onu oxşayan bir əlamətlər var. Düzdür, indi bizim hospitalda biz COVID xəstələrinə baxmırıq, yoxdur bizdə. Ancaq belə bir şeydən şübhələndikdə biz onları lazımı yerlərə tez təhkirləyirik, lazımı yerlərə göndəririk. Ona görə insanlar səhhətlərinə diqqət eləsinlər. Əsas çöldə, heç bir yerdə maskasız gəzməsinlər, əsas təhlükəni törədən o hava damcı ilə yolundan keçən infeksiyalardır. Özlərində ciddi bir problem hiss edirlərsə, heç olmasa özlərini ayrı bir təcrüc eləsinlər evdəkilərdən ki, digər insanlar üçün də təhlükə yaratmasınlar. Doktor, çox maraqlıdır. Vitamin D niyə bu qədər gündəmə gəldi? Niyə, məsələn, tez-tez vitamin D COVID-19-da tövsiyə olunur deyə deyirik? Yüksəlməsində o vitaminin rolu böyükdür, immun sistemi yüksəlməsində. Ona görə, yəni, bilirsiniz, insanlar biraz özləri üçün də fikir yürüdülər, bunu belə içmək, bunu belə içmək. Yəni, ancaq immunitet yüksək olmalıdır. Bir də ki, soyuqdan
ki, o yox təhlil. Çünki soyuq olduqda yuxarı tənəfis yollarının sehli kişası həssaslanır. İnfeksiyaya qarşı müqamət isə orada azalır. Ona görə adi bir xırda təmas olarsa, yəni o insanların tutulma ehtimalı yüksəkdir. Bundan başqa şəkər xəstəliyi olan insanlar, ürək damar sistemi xəstəliyi olan insanlar, yuxarı tənəffüs yollarında bronxit, asma xəstəliyi olan insanlar çox xüsusilə təhlükə daşıyırlar. Yəni düzdür, bu tam sağlam insanlar bu problemə yoluxsalar da bəziləri onu çox yüngül formada keçirdilər. Yəni ağciyərlərdə ciddi problem yaranmır bunlar bəzi insanlarda. Ancaq insanlar var ki, onların ikincili sistem xəstəlikləri var. Yəni risk faktorları altındadır. Belə xəstələr yaş burada çox rol oynayır. 60 yaşından yuxarı insanlar risk altındadırlar. Onlar xüsusi diqqət eləməlidirlər. Belə, yəni belə insanlar müəyyən müddət tədris olunub ev şəraitində otursalar daha məqsədə uyğun olar ki, onlar bu xəstəliklə nəinki yoluxub öz həyatlarını itirməsinlər. Təəssüflər olsun ki, həqiqətən ikincili xəstəliyi olan yeri gəlmişkən onkoloji xəstəliklər də bu siyahıda da həmin insanlarla çox ehtiyatlı davranın. Evinizdə belə insanlar varsa çölə bayra çıxmaq məcburiyyətində alergik xəstələr xüsusilə geri dönərkən yəni ən azından müəyyən qaydalar var. Doktorlarımız hər zaman deyir ki, çöldə bir qədər gəzinin gəldiyiniz kimi içəri daxil olmayan, məsələn üst geyimlərinizi qapının ağzında çıxarın. Lap olar ki, ya qapıdan çöldə asın bir neçə dəqiqəliyə ən azından ya da çöldə zivəyə atın. Yəni, ən azından bəli dezinfeksiya eləyin. Cürbəcür məsləhətləri vardı bununla da bağlı mütəxəssislərimizin ki, diqqətli olsunlar. Düzdür, körpələrdə görülməz deyirlər, amma yenə də insan övladıdır və insan narahat olur ki, onlar da qorumaq lazımdır. Bəli. Biz onlarda biraz xırda yaşlı uşaqlarda anadan gəlmə hələ immunitet var. Onları qoruyur. Biraz narahatıq. Amma yəni bu elə bir bəladır ki, dünya bütün dünya ölkələrində yayılmışdır. Yəni onun hansı yaşda, hansı fəsad törətdiyi hələ də elmə məlum deyil. Hələ görürsünüz, hər dəfə bir fəsadları çıxır. Çünki əvvəllər də qrip virusları olub, yəni payız aylarında, qış aylarında insanlar çox ağır qrip virusları keçirirlər. Yəni heç vaxt, yəni mənim yaşım, ağlım kəsən qədər, yəni bu pandemiya, belə bir pandemiya ilə heç vaxt üzləşməmişik. Heç epidemiya ilə də çox üzləşməmişik. Artıq bu indi bir böyük bir pandemiya şəklini alıb, düzdə bir təhlükəlidir. Çox təhlükəli bir virusdur, çünki birbaşa insanın ölümünə səbəb olan virusdur. Bundan başqa, əgər insanın ölümündən başqa insanları ciddi psixoloji durumunu pozur. Psixoloji durumunu pozur. Mən nə qədər insanlar tanıyıram ki, bu xəstəliyin qorxusundan panik atak keçirirlər, bəli, tutmaları keçirirlər. Çox insanlar var, çox əsəb gərgin, nevrozlar üzə çıxır, depresiyona düşür. Xəstələr var, insanlar var ki, depresiyona düşür. Çünki qorxudan uzun müddət ev şəraitində qalır, evdən çıxmayır, əhval-ruhiyyə düşkünlüyü yaranır və belə xəstələrin ciddi problemləri var. Yəni, bu xəstələr də belə bir problemlərlə üzləşirlərsə, gələcəkdə çox ağır fəsadlar, psixoloji durum fəsadları yaşamaq istəmirlərsə, yəni onlara da müraciətimiz var ki, bugün biz dərmansız metodika ilə bu xəstələrin psixoloji durumunu düzətməkdir. Çünki insanın immunitetin yüksək olmaq üçün əhval-ruhiyyə yüksəkliyi də olmalıdır. Qorxu stresi tam əksini verir bizə. Onsuz da, məsələn, belə insanlar var ki, yuxuları pozulub bu problemdən. Biz keçən verilişlərimizə yadınıza gəlir. Danışanda demiş ki, yuxu pozğundan əziyyət çəkən insanlarda immun sistem aşağı düşür. Bəli. Yəni, infeksiya tutulma ehtimali yüksəlir. Yəni, yuxu pozğunundan əziyyət çəkən insanlar vardır. Hökmən müraciət edib, yuxu pozğunluğunu düzəltməlidir. Panik atakdan əziyyət çəkən insanlar vardır. Depresiyondan əziyyət çəkən insanlar var ki, yəni, depresiya düşüblər, qidalanma rejimləri pozulur, çəkilərini itirirlər, yeməkdən imtina edirlər. Yəni, bizim də immun sistemimizin möhkəmləməsi üçün qidanı lazımı qədər səviyyəsində onları qəbul eləməliyik ki, immun sistemimiz möhkəm olsun. Yəni, görürsünüz, bir tərəfdən xəstəni müəyyən bir psixoloji duruma sürüklüyür, digər tərəfdən immunitet zəifləməsinə səbəb olur, digər tərəfdən xəstənin yuxu pozğunluğuna səbəb olur. Yəni, çox fəsadlar törədir özü törətdiyi, yəni virus kimi törətdiyi bir problemdən başqa, yəni böyrəklərində xəstəlik olan insanlar daha çox əziyyət çəkirlər burada, yəni qanda intoksikasiya gedir belə xəstələrdə, yəni çox ciddidir, yəni ən çox da yuxarı tənəffüs yolları, ağciyər problemi,
bronkit problemi, alerjik bronkitler olan, alerjik rinitler olan kastalar bu problemden çox təhlükə daşıyır. Qısa bir reklam fasiləmiz olacaq. Canlı yayımdayıq. Suallarınız varsa buyura bilərsiniz. Doktorumuz terapevtdir. Adətən can həkimləri deyə tanıyardılar həmişə terapevtlərimizi. Əgər suallarınız varsa buyura bilərsiniz. Vəfa doktoru sizin suallarınızı cavablandırmağa hazırdır. Biz isə qısa bir reklam fasiləsindən sonra yenə burada olacağıq. Sizin suallarınızı cavablandıracağıq. Varsa ünvanlaya bilərsiniz. Həm ölkəmizdən, həm də ölkə xaricindən sizi eşidə bilərik. Canlı efirimizin nömrələri tamamilə ödənişsizdir. Heç bir ödəniş tələb olmayacaq sizdən. Bizə canlı efirə suallarınızı ünvanlamaq üçün qaldı ki, Milan Hospitala doktorumuza müraciət etmək istəyən tamaşaçımız varsa ekrandan nömrələri götürün. Rahat olsun sizə müraciət eləmək. Bilirsiniz ki, Milan Hospitalda robot test cihazı nəinki sadə vətəndaşlarımızın, həkimlərimizin, eləcə də məşhurlarımızın da marağına səbəb olur. Bu dəfə Milan Hospitalda tanınmış müğənni bir çoxlarının sevimlisi Səidə Dadaşova qonaq olub və robot test cihazında müayinədən keçib. Həmin o görüntüləri sizə təqdim eləyəcək. Ardından studiyamızda müzakirəmiz davam eləyəcək. Canlı yayımdayıq. Bu da diqqətinizdə olsun. Bu arada suallarınızı eşitməyə davam edirik. Göstərir ki, ən çox həzm sistemi xəstəliklərinə risk faktoru var sizdə. Məsələn, gələcəkdə bu xəstəliklərlə bağlı problem yaşaya bilərsiniz. Sonra sinir əzələ sistemindən, yəni sinir ağrılarından, əzələ ağrılarından, əzələlərdə tez yorulma ilə bağlı problem yaşaya bilərsiniz. Çünki onurğanın bel fəqərələrində və boyun fəqərələrində osteoxondroz var. Biraz sümüklərin qalınlığında problem yaranmışdır. Sonra göstərir burada beyində hipofizar funksiyanın aşağı, hipofiz vəzində funksiyanın aşağı düşməsinə bağlı sizə biraz emosional pozğunluqlar var. Nədir? Tez-tez əsəbləşmə, əsəbləşdikdə bir də səsin tonunu qaldırma, tez özündən çıxma, belə bir problemlər ola bilər. Bir də var nisbisvit depresiya, tez-tez yaşanan müəyyən zaman ərzində yaşayan əhval-ruhiyyə düşkünlüyü. Məsələn, bir gün bu problem ola bilər, bir gün, üç gün, beş gün özünüzü rahat hiss edə bilərsiniz, amma anidən yarana bilər bu problem müəyyən bir vaxtlarda. Burada göstərilir, görürsünüz, şkalalarla verilmişdir, hansı orqanlarda problem daha çoxdur, hansı orqanlarda problem azdır. Burada məsələn göstərilir, görürsünüz, bu yaşıl şkalalar normaldır, amma göy və qırmızı şkalalar, harada problemlər var, onu göstərir. Boyunuz 1.62-dir, çəkiniz maksimum 65 kq olmalıdır, 87 kq-dır. Çəkidə müəyyən qədər artıqlıq var. Sizdə əzələ kütləsi 15 kq-dır. 15 kq əzələ kütləsinə cavab olaraq heç olmasa maksimum 20 kq yağ kütləsi olmalıdır. Sizdə yağ kütləsi hardasa 37 kq-dır. Yəni ən maksimum boy çəkiyə olmalıdır 20 kq yağ kütləsi, amma yağ kütləniz 37 kq-dır. İndi diqqət edin, 87 kq çəkinir, 37 kq yağ kütləsinə düşür. Yəni, yerdə qalar 50 kq-ın içində sizdə sümüklər, daxili orqanlar, bütün sistemlərin ağırlığı onunla bağlı gedir. Bu gözəl, möhtəşəm robot test aparatından keçdikdən sonra mən tam məmnun və tam sakit oldum ki, artıq bizim Azərbaycanımızda, gözəl Bakı şəhərimizdə analoqı doğrudan olmayan bir test, robot test aparatıdır ki, cana dərman. Hər bir şey, heç bir yeri getmək lazımdır. Yüksək texnoloji avadanlıqlarla bura tərtib olunub, təciz olunub. Var olsunlar bizim həkimlərimiz və buranın gözəl rəhbəri Xuraman Muradova ki, belə gözəl şərait yaradıb. Həm kolleksi və dəyərli bizim həkimlərimizə, burada bütün işçilərə, həm də ki, bizim bir dərd olmasın. Amma olsa da mütləq yolunuzu Milano Hospitala tutun, mütləq. Mən çox məmnun qaldım. O dərəcədə rahatdır, heç bir ağrı olmadı, heç bir. Sadəcə gəlirsən, oturursan, rahatçasına bütün sənin dərdin sərin bu robot test aparatı çıxardır. Tək ki, deyirəm, bir daha dərd xəstəliyi olmasın. Yuxarıda Allahımız,
yerde tabii ki bizim Milano Hospital'ın kolektivi, hekimleri ve bu robot test aparatının sayesinde mükemmel bir netice elde edeceksiniz. Tam rahat şekilde, hiç yana gitmeden, hiçbir yere tələsmeden bütün avadanlıqlar istediğiniz avadanlıqlar məhz Milano Hospital'dadır. Teşekkür ederim sana Milano Hospital ve burada olan bütün değerli kolektiv, işçiler, hekimler ve en asası güzel rehberimiz, hekimimiz Xuraman Muradovam. Var olasız, ben çok memnunum. Mütləq yolunuzu, məhz mütləq, eminlik de deyirəm sizə, Milano Hospital'da tapın. Seydi Hanım'a da buradan salamlarımızı çatdırırıq. Teşekkür ederim güzel sözleri için. Çok maraqlıdır meşhurlarımız arasında artık günü günden say çoxalır ve tez-tez müraciət edirlər. İstər istemez sənət aləmində de çoxları insanlar belə deyək, bir-biriyle dostlar, görüşürler, paylaşırlar öz belə deyək, səmimi söhbətlerini. Ve müraciət edənlərin sayı gündən günə çoxalır. Robot test cihazı həqiqətən çox unikal bir cihazdır. Bunu sadəcə gedib görmək lazımdır. Həmişə də deyirəm ki, ən çox da check-up müayinəsini keçmək istəyən insanlar üçün əla bir variantdır. Check-up'dan qat-qat çox məlumat verir. Çünki orqanizmdə ümumi olaraq nələrin baş verdiyini ən azından öyrənə bilirsiniz. Sinir sistemindən tutmuş insan tükündən dırnağına qədər sözün əsl mənasında cihaz tərəfindən yoxlanılır və bu fiziki belə deyək, fizikanı gözəl bilən mütəxəssislər tərəfindən kəşf olunan bir cihazdır. Azərbaycanda analoğu yoxdur və gedən insanlar da hamısı ağız dolusu danışır bu cihazdan. Biz tez-tez təqdim edirik həmin insanları. Bayaq ilə Səidə xanımın da nümunəsində gördünüz. Robot test cihazı həqiqətən Azərbaycanda səs salıb deyə bilərik. Həkimlər arasında da çox marağı olan mütəxəssislərimiz var. Hətta bəzən efirimizdə qonaq olurlar. Efirdən sonra bəzən söz düşəndə danışırıq. Nə cihazdır elə? Gedəcəm, baxacam, maraqlıdır deyə fikirlər səsləndirənlər çoxdur. Siz də istəsəz müraciət eləyə bilərsiniz. Ən çox da o xroniki xəstəliklərdən əziyyət çəkən insanlar, kim məsələn deyirsiniz hər yerim ağrıyır, bilmirəm hardan başlayayım, nə edeyim, orqanizmimə necə yanaşım, sağlam olmaq üçün addımı hardan atmağa başlamalıyım. Həm həkimlərimiz üçün, həm də sizin üçün ən gözəl navigatordur deyə bilərik bu cihaz. Navigatordan da artıqdır, bəli. Ki, doktorlarımızın sağ əlinə, sağ qoluna çevrilib. Yəni, bu cür cihazın bugün Milano Hospitalda fəaliyyət göstərməsi üçün biz rəhbərliyimizə çox böyük təşəkkür edirik. Bizə yəni, çox bir əziyyətlərlə gətirilmişdir. Xuraman xanım, çox sağ olsun. Yəni, insanlarımız bundan faydalanırlar. Görürsünüz, yəni, bütün məşhurlarımız gəlib keçirlər dediyiniz kimi. Əgər bir neçə nəfər gəlib keçirsə, onlar arasında söhbət olduqda amma bu aparat haqqında məlumat verir. Hı-hı. Həqiqətən də aparat çox, yəni xəstə mənə müraciət edəndə, sonra xanım, mən ilk növbədə xəstədən heç bir şikayət soruşmuram. Hı-hı. Robot testdən keçməyi təklif edirəm. İcazə verin, biz tapaq. İcazə verin, bir dənə robot testdən keçin, gəlin. Hı-hı. Yəni, robot testi keçdikdən sonra xəstənin bütün sistemləri haqqında orada məlumat əldə edirik. O məlumatları mən bir-bir xəstəyə izah edirəm. Hı-hı. Və xəstəyə deyirəm, heç nə soruşmuram, heç bir şikayətinizi soruşmuram. Əvvəl sizin aparat haqqında çıxan məlumatlarınızı izah edirik. Hı-hı. Və baxırsınız. Əgər əlavə şikayətiniz olarsa deyərsiniz. Yəni orada verilən bütün sistemlər haqqında məlumat. Burada məsələn beyin haqqında, ürək damar sistemi haqqında, həzm sistemi haqqında, sidik cinsiyyət sistemi haqqında, böyrəklər haqqında, onurğa haqqında, sinir əzələ bütün sistemlər haqqında tam məlumat gəlir. Hı-hı. Yəni bu məlumat necə gəlir? Xəstə 3 hissədən aparata birləşdirir. Görürsünüz, bax orada göstərir. Başından, əllərindən, ayaqlarından. Hər bir sistem başından birləşdirilmiş elektrodlar. Baş haqqında əllərdən birləşdirilmiş elektrodlar, daxili orqanlar, ayaqlardan birləşdirilmiş elektrodlar, kiçik çanaq orqanlarından tutduğu siqnallar hesabına həmin sistemlərdə hansı problemlər var, onları deyir bizə. Biz o, bax, indi biz yəni, problemli dalğalar tutmuşam. Həzm sistemi xəstəliklərindən danışırıq, düzdür. Məsələn, orada həzm sistemi xəstəlikləri haqqında geniş məlumat verir. Məsələn, qaraciyər yağlanması mı var, mədaltı vəz yağlanması var, öddə diskineziya var, öddə qatılaşma var, yaxud bağırsaqlarda hansı problem var, problem yoğun bağırsaqdadır, nazik bağırsaqdadır, bu haqda məlumat verir və xəstə bütün məlumatları biz əldə etdikdən sonra, sonra xəstənin şikayətini dinləmək istəyirəm. Xəstə deyir ki, doktor, mənim şikayətlərimi artıq siz dediniz, mənim artıq deyəcək heç bir şikayətim yoxdur. Yəni bu aparat çox ciddi sürətdə tam müayinəni bizə verir. Yəni
dediyiniz kimi check-up muayenədir. Yəni xəstə biri var, bir dəfə getir, haradasa başını yoxladı, ürəyini yoxladı, gedir bir dəfə üzrədən düşə daxil orqanlarını yoxladı, yaxud böyrəyini yoxladı, yaxud onurğasını yoxladı. Yəni müəyyən bir çərçivədə olacaq bir bu. Bir çərçivə daxilində hər bir sistem haqqında həkimə ilkin məlumatı verir. Amma bu cihaz çərçivə tanımır, sərhəd tanımır. Sərhəd tanımır. Hətta belə bir problem var orada. Yəni xəstənin hansı analizlərə ehtiyacı var? Yəni biz əvvəl xəstəyə heç bir analiz yazmırdıq. Yəni qan analizlərindən söhbət gedir. Orada tutulan siqnallar hesabına orada göstərir. Xəstənin hansı qan analizlərə ehtiyacı var? Xəstənin məsələn xolesterini mi yoxlamalıdır, yağı yoxlamalıdır, CD analizi mi, qan analizi mi, hətta qalxana bənzər vəzin hormonları, yəni onu özü verir. Sonra göstərir. Xəstənin gələcəkdə hansı xəstəliklərə risk faktoru var? Xəstələr məsələn gələcəkdə ürək damar sistemi xəstəliklərindən əziyyət çəkə bilərmi? Həzm sistemi məsələn orada məlumat verir. Tutarım yazan yağların pozulması. Yağlar mübadiləsi pozulur. Xəstədə yağların çoxluğu var. Bu baxımdan yazır. Xəstə gələcəkdə bu yağların çoxluğundan hansı problemlərlə əziyyət çəkə bilər? Ürək damar sistemi xəstəliklərindən əziyyət çəkə bilər, həzm sistemi xəstəliklərindən əziyyət çəkə bilər. Yaxud orada yazır, onurğada olan problemlər gələcəkdə xəstədə hansı fəsadları verə bilər? Yəni bunlar haqqında tam məlumat verir. Yəni harda həyəcanımız var, harda rahatlığımız var. Hətta eyni zamanda pəhriz doktor bunu da vurğulayım. Pəhriz çox gözəldir. Hər kəsə individual. Orada yəni pəhriz rejimi var, pəhriz rejimi. Yəni xəstə müəyyən müddət hansı qidaları məhdudlaşdırmalıdır rasionunda. Bu haqda geniş məlumat verir. Hansı qidaları yeyə bilərsiniz, hansı qidaları yeyə bilmir. Həqiqətən, yəni o testdən keçən çox məşhurlarımız var, aparıcılarımız var, keçiblər ki, biz onlara məsləhət görmüşük ki, bu qida rasionunda bu şeylərə müəyyən müddət yeməməlisiniz. Yəni o insanlar özlərində məsələn müəyyən bir narahatçılıq hiss ediblər əvvəllər. Yəni o qidalardan olduğunu araşdıra bilməyiblər. Yəni biz o qidaları məhdudlaşdırıb onların qida rasionundan çıxartdıqdan sonra o xəstə insanlar artıq deyir ki, mən özümü daha rahat hiss edirəm, o problemim yoxdur. Yəni insanların bəziləri elə bilirlər ki, təkcə robot test aparatı müayinə aparatıdır. Həqiqətən müayinə aparatından başqa onun çox gözəl müalicə effekti var. Çox xəstəlikləri, çox çeşidli xəstəliklərin müalicəsinə biz robot test aparatının müalicəsini geniş istifadə edirik. Məsələn, illərlə panik ataqdan əziyyət çəkən xəstələr var. İllərlə kronika yorğunluqdan əziyyət çəkən insanlar var. Beyin qan dövranı pozğunluğundan əziyyət çəkən insanlar, depressiyalardan əziyyət çəkən insanlar var. Qulağında, başında səs-küy olan problemdən əziyyət çəkən insanlar, stresdən, əsəb gərginliyindən, beyin yüklənmələrindən əziyyət çəkən insanlar var. Sonra məsələn uşaqlarımız var. Biz neçə dəfə demişik verilişlərimizdə hansı ki CD qaçırma problemindən enuriz xəstələrin əziyyət çəkirlər ki bu gün Azərbaycanda çox məsələn mənə bir xəstə dünən Türkiyədən zəng eləmişdi. Azərbaycanlıdır, Türkiyədə yaşayan vətəndaşımızdır. Mənim bir xəstəm o problemdən əziyyət çəkən xəstəm sağalıb onlara məlumat verir. Yəni oradan ikiz uşaqları var, mənə zəng edib məlumat almaq istəyir ki, mən Azərbaycana gəlib həmin yəni uşaqlarımı o problemdən qutarmaq istəyirəm. Sizdə müalicə metodikası nə ilə gedir? Yəni robot test aparatı o problemlərin, o xəstəliklərin müalicəsinə çox yüksək effekt verir. Bu xəstələr məsələn yuxu pozğunluğundan əziyyət çəkən xəstələr var. Bax hal-hazırda mənim yuxu pozğunluğundan müalicə olan xəstələrim var aparaturada. Bax bu dəqiqə hal-hazırda seans götürən xəstələr var. Onlar məsələn görürlər, indi mən danışıram deyirəm. Yəni onlar üzbəyüz oturub baxırlar. Harda 5-6-cı prosedurada onlar öz yuxularını tam normal şəraitdə tənzimləyirlər. Hansı ki insanlar var, uzun illərdə yuxu pozğunluğundan əziyyət çəkirlər. Yata bilmirlər, digər psixoloji durumları pozulub bu problemdən. Ancaq o aparatların müalicəsi təbii müalicədir. Kimyəvi preparatlar istifadə etmirik, yuxu dərmanları vermirik, digər preparatlar, antidepresant dərmanlar vermirik panik ataqlarda, nevrozlarda xəstələrə. Təbii olaraq bədəndə olan mənfi elektromaqnit dalğalarını aparat müsbətləşdirir, sağlam dalğa şəklində qaytarır insana və insanın bu baxımdan beynində pozulmuş hormonların tarazlığı var. Məsələn, kortizol hormonu aşağı düşür, serotonin hormonu aşağı düşür, yuxu hormonu, melatonin hormonu aşağı düşür. İnsanlarda cinsi həvəs, cinsi istək hormonları var. Onlar aşağı düşür. Yəni bunlar hamısı beyin fəaliyyətindən bağlıdır. Yəni robot bu aparat cihazı bunları stimulə edə bilir deyə. Tam təminatı ilə tənzimləyir və orada yaranmış problemləri aradan qaldırır. Ona görə də əgər daxili orqanlarının problemi ilə, sinir sistemi problemi ilə, beyinlə bağlı
yaxud böyrəklərlə, sidik kisəsinlə, hansı bir sistemlə, qalxana bənzər vəzin xəstəliklərlə bağlı, onurğa xəstəliklərlə bağlı, oynaq xəstəliklərlə bağlı xəstələrimizin şikayətləri varsa müraciət edə bilərlər. Robot test aparatının həm müayinəsindən keçə bilərlər və onların xəstəliklərinə uyğun hansı seanslar təbii. Təbii ki, robot test aparatından başqa digər bizim aparatlarımız da var ki, o aparatlar robot test aparatı ilə kompleks şəkildə aparılır. O da xəstələrdə çıxan xəstəliklərin fərdi xüsusiyyətindən asılıdır. Məsələn, kimi var sinir xəstəliklərindən şikayət edir, məsələn, panik atak, nevrozdur, onlar başqa bir etap aparatlarla seans götürürlər, onurğa xəstələri başqa bir etap aparatlarla seans götürürlər, oynaq xəstəlikləri, başqa sidik sistemi ilə müraciət edən xəstələr. Yəni, burada hamısında baş rolda korreksiya aparatının, yəni robot test aparatının müalicəsi var. Ancaq o digər aparatlar ki var, onlar o xəstəliyə uyğun şəkildə bölüşdürülür. Xəstələr orada bizim, məsələn, mən indi öd kisəsi xəstəliklərindən danışırdım. Düzdür, bugünkü mövzumuz belə idi. Məsələn, öd kisəsinin iltihabı xəstəliklərindən əziyyət çəkən, xolisistitdən, diskineziyadan, yaxud qatlaşmadan əziyyət çəkən xəstələrimiz var. Düzdür, onlar bugün, məsələn, biz onu robot test aparatını yoxladıqdan başqa, bizdə foton dalğalarına müalicə aparatı var. Yəni, biz orada öddəki qatlaşmanı, öddəki iltihabı prosesləri yerli olaraq o proseduranı istifadə etməklə 10-15 gün müddətində, qısa müddət ərzində aradan qaldıra bilirik. Yəni, dərmanlardan istifadə etmədən. Düzdür, indi insanlar var ki, bizim insanlarımız çox uyğunlaşıblar, uzun illər dərmanlardan istifadə ediblər, iğnədən istifadə ediblər. Yəni, ona görə xəstə ilk növbədə aparatura müalicəsi dedikdə, şübhəli yanaşır. Biraz onda fikir yayılır. Ancaq bir dəfə o müayinədən keçəndə xəstə artıq özündəki problemlər, orada güclü kimi, onun gözünün qabağında duranda artıq xəstə bilir ki, bu aparatın müalicəsindən də çox yüksək effekt alacaq. Yəni, həkimin deməyinə ehtiyac qalmır artıq. Xəstə öz istəyinlə o aparatın müalicəsindən keçmək istəyir. Çünki müalicəsinin nəticəsini tez görür. Sonra məsələn, uşaqlar var, onlarda kəkələmələr var, nitqi pozğunluqları var, uşaqlar var, hiperaktivdirlər, uşaqlar var, onlarda çox əsəbidirlər, belə uşaqlar var, yaddaş zəifliyi olan uşaqlarımız var. Nəyi uşaqlarımız, böyüklərimizdə də yaddaş pozğunluğu əziyyət çəkən böyüklər, böyük insanlar var. Bugünkü bir danışdırsınız, qoyduğum əşyanı tapa bilmirəm deyir. Fikir yayınlıqlığı var, diqqət pozğunluğu var insanların bəzilərində. Yəni, beyinlə bağlı problemlərdir bunlar hamısı. Onların hamısının müalicəsində robot test aparatının müalicə metodikası çox yüksək üstünlük verir. Yəni, bugün xarici ölkələrdə, İngiltərədə, Fransada, Almaniyada, Avstraliyada, burada bu ölkələrdə demək olar ki, bu aparatdan haradasa 5 dənə, 10 dənə, 15 dənə qoyublar. Yəni, xəstələr orada, hər xəstəliyə görə ayrı-ayrı otaqlarda orada müalicələr götürürlər. Yəni, bu ölkələrdə geniş sürətdə istifadə olunur bu aparatların müalicəsi. Bəli, onların yanaşması bir dəfə həkimlərimizdən biri ilə bu mövzuda belə bir müzakirəmiz düşdü. Məsələn, robot test cihazı və buna bənzər bir neçə maraqlı cihazlar da var dünyada. Yəni, niyə bunlar var deyə doktorumuza müraciət edədim. Yəni, onlar varsa niyə bu qədər vüsət almır? Doktor dedi ki, alacaq yaxın zamanda vüsət. Çünki niyə? Dövlətlər insanların artıq xəstələnməməsi üçün çalışırlar. Nəinki xəstələnəndən sonra onlara ciddi bir maddiyyətin xərclənməsi. İnşallah çox yaxın zamanda Azərbaycanda da pilot layihədir hələlik. Sığorta işə düşəcək, hər yerdə sığorta işləyəcək və bundan sonra təbii ki, dövlət çalışır, insanlar xəstələnməsin. Yəni, ona tutalım xəstələnəndən ağır bir problem yaşayandan sonra qat-baqat çox maddiyyət xərcləməkdənsə, bu cür cihazların vasitəsilə insanlara daha rahat kömək eləmək olar, onların xəstəliyinin qarşısını almaq olar və gözəl də profilaktikasını aparmaq olar. Sonuq xanım, belə bir şey var ki, təkcə xəstələnib gəlmək lazım deyil. Məsələn, insan var, biraz narahatdır, əsəbidir, stresdidir, məsələn, özün yəni agresivdir də biraz. Elə bil ki, hər şeyə reaksiya verən insanlar var, əsəbidirlər. O insanlar, məsələn, gəlib müalicə götürdə tam heç bir dərman maddəsi qəbul etmədən əsəbləri tam sakitləşmiş olur. 10-15 gün müddət. Hətta elə xəstələr var ki, deyir ki, doktor, mən əvvəl məsələn adi bir şeyə çox əsəbləşirdimsə, indi bu aparatların müalicəsini götürdükdən sonra reaksiya vermirəm. Bəli, reaksiya vermirəm. Hətta elə bir ciddi şey olur ki, onu reaksiya vermirəm. İndiyə qədər adi bir şeyə reaksiya verirdimsə, indi çox ciddi bir şeyə reaksiya vermirəm. Yəni, bu aparatura müalicəsindən sonra. Yəni, bizdə çox aparaturalarımız var. Məsələn, bir əsə demək istəyirdim, kişilərdə olan bir çox problemlərlə bağlı. Məsələn, prostat
vəzinin xəstəlikləri ilə bağlı, qadınlarda sidik qaçırma ilə bağlı, sonra vaginizmi xəstəlikləri ilə bağlı, kişilərdə cinsi zəiflik problemi ilə bağlı xüsusi aparatura sistemləri var. Onlar Azərbaycanda bugün bizdə fəaliyyət göstərir. Ginekoloji xəstəliklər olsun. Onların həqiqətən həmi dəyərləri çox böyük məbləğdədir. Onları gətirmək min çətinliyi ilə gətirilibdir. Ancaq effekt dərəcədən çox yüksək müalicə effekti verən aparaturalardır. Bir də insanlar bəzən elə başa düşürlər ki, bu aparaturalar fizioterapik üsuldur, fizioterapevtik üsul deyildir. Fizioterapiya da başqa üsullar gedir. Məsələn, orada gedir masaj, elektroforez, amplipoz, vakum, magnet. Bu başqa cür etap aparaturalardır. Ancaq hansısa robot testi, Newton's aparatıdır, foton terapiyasıdır, sonra bizə mirvari vanna görmüşsünüz, bəlkə şəkər xəstələri bu problemi olan, sonra ayaqlarında qan dövranı pozğun olan xəstələr var ki, bu aparatdan çox yüksək səviyyədə yararlanırlar. Hətta bu aparatın çox yüksək bir effekti var. Nədir? Məsələn, oturaq həyat tərzi keçirən insanlar bu aparatdan neçə effekt alırlar? Elə bil ki, bir seans 7 kilometr yolu getmiş hesab olursan, bir seans götürəndə aparatın müalicəsində, elə bil xəstə orada çünki xüsusi xırda mirvari muncuqlar var. Xəstə ayağını salır, o aparatın içərisində özü aparat su yığır, isti su. Və o daşlar xəstənin aşağı ətraflarında hərəkət edir və bütün orada qan dövranı yaxşılaşdırır, əzələ tonusunu qaldırır, sinir keçiricini yüksəldir, çox böyük effekt verir. Yəni, mən özüm şəxsən orada müalicə götürüb bir dəfə ayağımı çıxardanda, elə bilirsən ki, bütün ayağı qarışqa darışır adamda. 5-6 dəqiqə artıq qan dövranını hiss edirsən, yaxşılaşırsan. 5-6 dəqiqə bir hissiyyət yaranır. Doktor, təşəkkür edirəm sizə. Çox sağ olun gəldiyiniz üçün. Biz burada Milan Hospital rəhbərliyinə də təşəkkür edirik. Sizə də çox sağ olun deyirik. Həm xalqımıza bu cür gözəl xidmət etdiyiniz üçün, həm də daim studiyamızda qonaq olursunuz. Müxtəlif mövzular ətrafında suallarımızı cavablandırırsınız. Tamaşaçılarımıza qarşı diqqətlisiniz. Həqiqətən buna görə təşəkkür edirik sizə. Bizə isə ayrılan zaman yekunlaşır. Bu arada tamaşaçılarımıza deyim ki, sabahda çox maraqlı mövzu ilə qarşınızda olacaq. Ümumiyyətlə, biz hər gün fərqli mövzularla çalışırıq, tamaşaçımıza məlumat ötürək. Ölkəmizin gözəl mütəxəssisləri ilə, gözəl hospitallarımız və onların şəraiti ilə sizi tanış eləyək ki, təki xəstələnməyəsiniz, amma bir narahatlığınız olarsa müraciət etmək üçün ünvanları tanıyasınız. Özünüzə yaxşı baxın, biz ayrılan zaman yekunlaşdı. Sağ olun.